Hər birinizi salamlayıram. Mən Star Müzəffər kanalıma xoş gəlmisiniz. Bilirsiniz ki, bugün güvən sınaq keçirdi həm 10-cu siniflər üçün, həm də 11-ci siniflər üçün. Biz indi burada sizə 11-ci siniflər üçün olan sınağın izahını edəcəyik. Bir müddətlik aradan sonra yenidən davam edirik qaldığımız yerdən. Məncə çox vaxt itirmədən başlayaq. Sınağımızı ekrana gətirək. Və görək izahımız necə gedəcək. Özümü də biraz burada yuxarı yerləşdirim. Başlayaq birinci sualımızdan. Birinci sualımızda bizə deyir ki, Qay Yuli Sezarın öldürülməsinə səbəb oldu. Ümumiyyətlə yadımıza salarıq ki, Sezar kimdi və nə eləyib, bu adamı niyə öldürdülər? Bu adamın öldürülməsinin səbəbi, ümumiyyətlə öldürüldüyü ili yenə yadımıza salsaq, Erdən əvvəl 44-cü il. Erdən əvvəl 44-cü il Roma da Respublika dövrüdür. Yuli Sezar isə 49-cu ildə özünü imperator elan edib. Yəni sən Respublika dövründə öz tək hakimiyyətini elan etmisən. Bu da istər-istəməz həmin dövrdə Respublika tərəfdarlarının narazılığına səbəb olub. Görək həmin variant hardadır. İmperiyanın iki oğul arasında bölüşdürülməsi. Həmin dövrdə imperiya yoxdur, çıxırıq. Karfacinlə müharibədə məğlubiyyətə uğraması. Karfacinlə müharibə 100 il bundan əvvəl olub bitib. Plebeylərə xalq tribununu seçmək hüququnun verilməsi bu söhbət eradan əvvəl 5-ci əsrdədir. Buna Yuli Sezarın hər hansısa bir aidiyyatı yoxdur. Respublikanın monarxiya ilə əvəz etməyə çalışması. Bəli, respublika, baxın, publika, yəni xalqın işi, xalqın hakimiyyəti deməkdirsə, monarxiya, yəni mono Arxi, tək hakimiyyəti isə bir nəfərin tək hakimiyyəti deməkdir ki, bu da həmin dövrdə Roma üçün biraz gözlənilməyən bir hadisə idi. Ona görə Qay Yuli Sezar Erdən əvvəl 44-cü ildə senat iclasında öldürürlər. 7-də yazıb qladiator döyüşlərinin keçirilməsini dayandırması, xeyir, elə bir söhbət də yoxdur. Romada Erdən əvvəl 3-cü əsrdən etibarən qladiator döyüşləri keçirilir, hələ bunu saxlamayıblar. Mənə bir dənə, daha doğrusu məndən burada sizə bir dənə bonus sual bu ki, qladiatorların üsyanı var Romada, o nə vaxtı, onu da xatırlayın, özünüzdə qeyd edin. Deməli, 61-ci sualda doğru cavabımız olacaq, deyil. Sonra gəlirik 62-ci suala. Belə bir dörtlü Ehlers-Venn diaqramımız var. Üçlü və yaxud dörtlü hər nəysə. Burada döyüşləri verib bizə. Cərmidan döyüşü var, Helat döyüşü var və Həmədan döyüşü var. Cərmidan döyüşü xatırlayırıq. 643-cü ildə olub. Ərəblərlə Azərbaycan mərzbanı, yəni İsfəndiyar İbn Fərrux arasında. Helat döyüşünü 8-ci əsrin 30-cu illəri götürə bilərik. Ərəblərlə Xəzərlər arasındadır. Həmədan döyüşü də iki dənə Həmədan döyüşümüz var. Biri 830-cu ildədir. Yəni bu dövrdə olan, yəni ona qalsın, ondan sonra yenə Həmədan döyüşü var. Digər də 833-cü ildə olan hər ikisi niyə danışıyorum? Heyecanlandım mən. Xürrəmlərlə Ərəblər arasında. Birinci döyüşdə Xürrəmlər qalib gəlir, Ərəblər məğlub olurlar. İkinci döyüşdə Xürrəmlər məğlub olur, Ərəblər qalib gəlir. Düzdür, Nəhavənd və Həmədan döyüşləri də var 642-də, amma burada onu istəmir bizdən. Baxaq, Xəzərlərin hücumunun dayandırılması. Bu aid deyil Hilat döyüşünə. İkiyə götürdüyü anı. Ərəblərin Albaniya yolunun açılması bu Cərmidan döyüşü ilədir. Ərəblərin Qafqaza yolunu, Şimali Qafqaza yolunu açır. Babək qoşunlarının ilk dəfə məğlubiyyətə uğraması. Aha, burada deməli bizdən 833-cü ildə olan Həmədan döyüşünü istəyirmiş. Üçə götürüləcəyini. 8-ci əsrin 30-cu illərində baş verməsi bu aiddir Hilat döyüşünə. İkiyə həm də götürdük deyini. Ərəb qoşunlarının qələbə kazanması. Baxaq görək, Ərəb qoşunları həm Cərmidanda qələbə qazanıb, həm Hilatda qələbə qazanıb, həm də 2-ci Həmədan döyüşündə. Ona görə dördə də götürəcəyi Y variantını. Baxaq, bir də B, iki də A, D, üç də S, dörddə də Y olan variantımız elə Y variantındadır. Bu formada izahlı şəkildə edəcəyimiz testin formasıdır. Biri də var, belə bir testləri yazmaq üçün mütləq şəkildə bunları buradan silsəm nə lazımdır? Bizə çıxdaş eləmək, yəni Ehlers-Venn diaqramı fərqi yoxdur, ikilidir, üçlüdür, dörtlüdür. Bunları eləyərkən mütləq şəkildə, mütləq hallarda nə edirsiniz? Çıxdaşa gedirsiniz. Necə eləyəcəyik çıxdaşımızı? Dəqiq bildiyimiz bir dənə hadisəni götürürük və onun üzərindən gedirik. Məsələn, Cərmidan döyüşünün o birisiləri bilməsəm də Cərmidan döyüşünün Ərəblərin tutaq ki, Albaniyaya yolun açdığını bilirəm və düşürəm variantlarda bir də B olan variant axtarım. O da ancaq hardadır? Y variantındadır. Bu belə. Sonra gəldi 63-cü sualımıza. Bir uyğunluq gözlənilmişdir. Görək uyğunluq harda gözlənilir.
Bərdə şəhərinin paytaxta çevrilməsi qərarı alındı Ağbuyun Kilsə Məclisində. Xeyr. Bərdə şəhəri paytaxta çevrilib 444-cü il götürülür 2. Vaçenin dövründə. Ağbuyun Kilsə Məclisi isə çağırılıb 488-ci ildə 3. Mömini Vaçaqanın dövründə. Bunlar bir-birinə uyğunluq ola bilməz. Biri çıxdıq. Albaniyada xristianlığı dövlət dini elan etmişdir. Urnayır. Bunu götürürük. İlin isə sizdən istəyəcəm özünüzdən. Mən soruşuram, siz oradan cavablandırarsınız. Üçdə Haylandır Hunlarının Albaniya hücumuna səbəb oldu Məzdəkilər hərəkatı. Burada biz baxmalıyıq ki, Haylandır Hunlara Albaniya nə vaxt və niyə hücum eləyib? Məzdəkilər hərəkatı nə vaxt və niyə başlayıb? Haylandır Hunlara Albaniya hücum eləyir 462-ci ildə. Firuzla 2. Vaçenin arasında gedən mübarizə nəticəsində Firuza kömək eləmək üçün. Məzdəkilər hərəkatı isə başlayıb 481-ci ildə. Deməli, bunun da buna hər hansısa bir uyğunluğu yoxdur. Sonra Roma ilə Sasanilər arasında baş vermişdi Dizirav döyüşü. Bəli, doğrudur. Yadımıza salırıq Dizirav döyüşü neçənci ildə olub? Dizirav döyüşünün nəticəsi nədir? Dizirav döyüşündə Sasanilərin müttəfiqi kim idi? Və digər məsələlər. Deməli, doğru cavabımız olacaq. Burada da Y variantı 2 və 4. Sonra 64-cü sualda Erdən əvvəl 13-cü əsrin əvvəllərində qədim Misir tarixi. Ümumiyyətlə Misirdə 13-cü əsr gördüsə, bu 99,9% sizdən ikinci Ramzesi istəyir. Daha görə ikinci Ramzesin dövründə nə baş verib ki, bizdən niyə bunu istəyir? Misirin Roma qoşunlarının işğalına məruz qalması, bunu çıxaraq. Çünki bu olacaq Eradan əvvəl 30-cu ildə. Getdi. Vahid Misir dövlətinin əsasının qoyulması. Bunu da çıxaraq, çünki bu da olacaq Erdən əvvəl 4-cü minilliyin sonlarında. Erdən əvvəl 13-cü əsr bizdə 2-ci minillik hesab olunur. Erdən əvvəl 2-ci minillik. İkinci Ramzesin Hetlərlə sülh imzalaması, bəli, doğru cavabımız C variantıdır. Sülhün adını yadınıza salın və sülhün şərtlərini yadınıza salın. Makedoniyalı İskəndərin Misir ələ keçirməsi olacaq Erdən əvvəl 4-cü əsrdə və yaxud 332-ci ildə. Ölkənin şimal sərhədlərinin ilk dəfə Fərat çayına çatması bu birinci Tutmosun hakimiyyəti dövründədir. Birinci Tutmos hakimiyyətdə olub 16-cı əsrdə Eradan əvvəl 64-də doğru cavabımız oldu C variantı. Sonra 65-ci suala gələk. Erkən Tunc dövründən fərqli olaraq Orta Tunc dövründə. Toxa əkinçiliyi xış əkinçiliyə əvəz olundu. Bu erkən Tunca aiddir. Çıxdım. Sənətkarların içərisindən tacirlər qrupu ayrıldı. Bu son Tunca aiddir. Çıxdım. Bəzi qəbirlərin üzərində kurqanlar quruldu. Bu oxşarlıqdır. Kurqanlar erkən Tuncdan başlayıb, orta Tunca da var, son Tunca da var. Yazarıq bura oxşarlıq. Çıxdım. İlkin şəhər mərkəzləri meydana gəldi. Bəli, Orta Tunc dövründə ilkin şəhər mərkəzləri meydana gəlib, erkən Tunc dövründə bu yoxdur. Şumlama zamanı qoşqu heyvanlarından istifadə olunurdu. Y variantı da oxşarlıqdır. Çünki qoşqu heyvanlarının biz xışdan istifadə edərkən lazım olub bizə. Xışdakı erkən Tunc dövründə də var, Orta Tunc'da da var, son Tunc'da da var. 65-də doğru cavabımız oldu D variantı. 66. Məntiqi ardıcıllığı tamamlayaq. Görək bizdən necə bir məntiq istəyir? İşğal olunmuş ərazilərdə üsyanların baş verməsi, İmperator Trajanın geri qayıtmağa məcbur olması. Mark Trajan Roma imperatorudur. 98-117-ci illərdə hakimiyyətdə olub, 115-117-ci illərdə də Meta Şərq istiqamətində yürüşlər eləyir və həmin dövrdə də orada Parfiya dövləti var idi. Parfiya ilə qarşılaşır, müəyyən əraziləri tutur, amma Parfiyanın fəthini sırf bu işğalla üsyanlara görə yarımçıq saxlamağa məcbur olur. Doğru cavabımız 66'da olacaq. S variantı. Sonra 67. İlk xəlifələr dövründə, yəni Rəşidi xəlifələr dövründə Azərbaycanda yeridilən vergi siyasəti üçün səciyyəvidir. Yadımıza salarıq ilk xəlifələr hansı xronoloji çərçivədə hakimiyyətdə olublar? 632-661-ci illərdə. Və bu ilk xəlifələr və yaxud Rəşidi xəlifələr və yaxud insaflı xəlifələr dövrü deyilir. Ona görə də bu dövrə aid biz yaxşı nəsə axtarmağa çalışacağıq. Baxın, yazıram bura yaxşı. Görək yaxşı nə var variantlarımızda. Vergilərin miqdarı daha da artırıldı. Bu yaxşı deyil. Xəracın torpaq sahəsinə görə toplanmağa başlanması yaxşı deyil. Xristiyanlar və Yəhudilər can vergisindən azad olundu. Belə bir söhbəti biz eşitməmişik. Xristiyanlar, okey, xristiyanlardan vergi almırlar, kilsədən vergi almırlar. Yəni bunu qoyduq kənara, amma Yəhudilərə aid elə bir məsələ yoxdur. Yerli əyanların idarəçilik iştirakına icazə verildi. Söhbət
vergidən gedir. Doğrudurmu? Amma burada D variantında yazılan idarəçilik məsələsi olduğuna görə biz onu götürə bilmirik. İnzibatiya aid olan bir prosesdir. Əkilməyən torpaqlardan xərac alınması dayandırıldı. Bəli, bu Xəlifə Əlinin dövründə həyata keçirilən vergi islahatıdır. Ona görə doğru cavabımız olacaq E variantı 67-ci sualda. Sonra 68. Xəritədə paytaxtları rəqəmlərlə verilmiş dövlətlərin erdən əvvəl 1-ci əsrinə aid oxşar xüsusiyyətləri istəyir bizdən. Ümumiyyətlə, həmin dövrdə erdən əvvəl 1-ci əsrdə bir ilə göstərilən Qəbələdir, burada Albaniya yerləşir. İki ilə göstərilən Qazakadır, burada Atropatena yerləşir. Erdən əvvəl 1-ci əsr gördüysə, hər iki dövlət mütləq şəkildə Roma ilə mübarizə aparıb, nəsə bunlar bir şey istəyəcək bizdən. Selevkilər söhbəti ancaq Atropatenada da çıxırıq. Alanlar bizim erada da çıxıram. Makedoniya ümumiyyətlə, yəni 1-ci əsrdə Makedoniya özü elə də bir güclü qüvvə deyil ki, biz onlara qarşı üsyan qaldıraq. Heç Makedoniyanın bizdə xüsusi bir təsiri də yoxdur. Romalıların hücumlarına qarşı mübarizə aparılması, bəli, doğrudur. Parfiya isə süquta uğradacaq yalnız bizim erada, o da Atropatenanı. İndi bilirsiniz, neynirsiniz? Özünüz xatırlamağa çalışırsınız ki, bizim eradan əvvəl 1-ci əsrdə Romalılar hansı illərdə Atropateniya yürüş ediblər, hansı illərdə Albaniya yürüş ediblər və bu yürüşlərin nəticəsi necə olub? Bunu özünüz üçün bir dənə yada salın. Mən də keçim digər suala. 69. Deyir ki, Periklın strateq seçilməsindən sonra və Xeyroneya döyüşündən əvvəl baş vermişdir. Periklı strateq seçilib erdən əvvəl 443-cü ildə. Xeyroneya döyüşü də olub erdən əvvəl 338-ci ildə. İndi biz bu xronoloji çərçivə arasında bir hadisə yapacağıq. Afina-Sparta müharibəsinin başa çatması ilə doğru cavabımız budur. Çünki erdən əvvəl 404-cü ilə düşür. A variantını götürürəm. Amma digərlərinin illərinə baxaq. İlk Olimpiya oyunları 776 erədən əvvəl. Marafon döyüşü 490 erədən əvvəl. İskəndər İmperiyasının parçalanması bu Xeyroneya döyüşündən əvvəl deyil, bu Xeyroneya döyüşündən sonradır. Yəni İskəndərin ölümüylə 323, ona görə onu da götürə bilmirik. Yunanıstanın Roma əyalətinə çevrilməsi erdən əvvəl 146, yenə eyni şəkildə Xeyroneya döyüşündən sonraya düşür deyə bunu götürə bilmirik. 69-da doğru cavabımız olur A variantı. Sonra 70-də bir hadisə nəticə əlaqəmiz var. Aha, gəldik çıxdıq Azərbaycanın 19-cu əsrinə. Görək bizdən burdan nə istəyir? Deyir ki, hadisə nəticə əlaqəsinin doğru verildiyi bəndləri müəyyən edin. Baxaq görək nə, harda doğru verilib. Çar Nikolayın inzibati məhkəmə istihatı haqqında qanun verməsi adlı iclaslar məhkəməsinin yaradılması. Ümumiyyətlə yadınıza saxlayın ki, Azərbaycanda heç vaxt anlı iclaslar məhkəməsi diye bir şey olmayıb. Biri çıxdı. Kəndlərin üzərinə hərbi vergi adlanan əlavə mükəlləfiyyətin qoyulması Hacı Məhəmmədin Bakıda Quba üsyanı. Hərbi vergi 1887-ci ildədir. Quba üsyanı isə 1837-ci ildədir. Bunlar bir-birindən tam bağımsızdılar. Bunu da qoydum kənara. Güzəştli ticarət tarifinin tətbiq edilməsi, Cənub Qafqaza gətirilən əcnəbi yalnız 50% söhbəti doğrudur. Güzəştli ticarət tarifi 1821-ci ildədir. Şəhər özünün idarəsi haqqında əsasnamənin qəbul edilməsi, İrəvan quberniyasının formalaşdırılması, yenə illərə baxırıq. Şəhər islahatı 1878-dədir, İrəvan quberniyası 1849-cu ildədir. Ona görə götürə bilmərəm, 4-də çıxıram. 5-də iltizam sisteminin ləğv edilməsi, neft sənayesində kapital qoyuşunun artması doğrudur. İltizam sistemi ləğv edilir 1872-də, ondan sonra neft sənayesində kapital qoyuluşu artır. Neftli torpaqlar hətta belə deyək, hərrac yolundan satışa çıxarılmağa başlayır. Ona görə doğru cavabımız olur 3 və 5, o da C variantındadır. Sonra gəlirik növbəti sualımıza. Növbəti sualımız 71. İbtidai icmaya aid olan bir sualdır. Verilənlər arasında hansı dövrə aid məlumat yoxdur? Ulu icmanın qəbilə icması əvəz olması üst paleolitdədir, D variantı getdi. Talin oturaq həyata keçməsi neolitdədir, A variantı getdi. Süni suvarma sisteminin yaranması erkən Tuncdadır, beyni çıxdıq. Müharibə və hərbi işin əsas məşruiyyət sahəsinə çevrilməsi son Tunc ilk dəmir dövründə də çıxdı. Baxıram ki, eneolit dövrünə aid hər hansısa bir məlumat yoxdur. Bir dənə eneolit dövrünü qısa şəkildə təkrar eləyək. Xatırlayın, bəzi mən sizə burada suallar verəcəm ona uyğun ki, eneolit dövrü hansı minillikləri əhatə eləyir? Saçımı düzəldim. Eneolit dövrü hansı minillikləri əhatə eləyir? Eneolit dövrünün ən mühüm tapıntısı nədir?
Daha sonra Eneolit dövründə hansı insanımız mövcuddur, Eneolit dövründə insanlar hansı icma halında yaşayıblar və sair hadisələr. Sonra gəldi 72-yə. Qədim Yunanıstanda. Görək nədir? İki dənə məsələni verib biz ona uyğun bir şey tapmalıyıq. Aristokratlarla demos arasında gərginlik zəiflədi. Əmlakçından asılı olmayaraq bütün vətəndaşlar xalq yığıncağına iştirak edə bilərlər. Bu Solon islahatıdır. Ha, bunu görən kimi ümumiyyətlə xatırlayıraq ki, Solon islahatıdır. Bir dənə yadımıza salarıq ki, Solon islahatı neçənci ildə baş verib? 594 eradan əvvəl. 72-də oldu 7. 73. Qalmatə hərəkatının məqsədi. Ümumiyyətlə, Qalmatə hərəkatı bu 522-ci ildə olub Əhəməni dövlətində. Yazar da Erdən əvvəl 522-də Əhəməni dövlətindədir. Yazıb Midya. Həmin dövrdə Midya yoxdur. Midya 550-də süqut edib. Sonra massagetlərdən ikinci Kirin qisasını almaq ki, o 530-da ölüb gedib. Belə bir söhbət yoxdur. Dedi yazıb Urartu. Urartu 590-da Manna ilə eyni vaxtda süqut edib getdi. Sonra yerdə yenə Midya yazıb, həmin dövrdə Midya yurdu çıxırıb. Burada Fars sülaləsinin zülmünə son qoymaq məsələsidir. Çünki Əhəmənilər dövlətində bütün demək olar ki, hakimiyyət əsasən Farsların əlindədir. Qalmatı da buna qarşı çıxış edib 522-də. Ama sonra birinci Dara hakimiyyəti ələ alacaq və bu proseslərin hər birini yatıracaq. Uyğunluğu müəyyən eləyək. Belə bir xəritəmiz var. Birlə verilən ərazi bizə Romadır. İkilə verilən ərazi Yunanıstandır. Görək nə istəyir bizdən. Nədir bunu deyir uşaqlarımın testini atın. Aha, deməli, Parfenon məbədinin inşa edilməsi. Parfenon məbədi inşa edilib Yunanıstanda. İkiyə götürürük anı. İnsanların xarakterini göstərən heykəllərin hazırlanması bu Romaya aiddir. İnsan xarakterini göstərən heykəllərin hazırlanması Romadadır. Ama baxaq görək bunu biz Romaya götürə biləcəyik, yoxsa götürə bilməyəcəyik. Mən hələ ki bunu yazıram Roma üçün, beyni qoyuram burada. Kolizey amfiteatrının mövcud olması bəli, tamamilə doğrudur Romadadır. İndi hamı İtaliyaya gedəndə ilk onun qarşısında şəkil çəkdirir. Aha, o birərin sinabını da. Onlarımızın da sinabını da. Tamam. İlk kompasın ixtira edilməsi. Kompası buradan bir də üstünə böyük xətt çəkirik, çünki bu Çindədir. Deməli, mən D-ni heç bir varianta götürə bilmərəm. İlyada və Odisseya poemalarının yaradılması da Yunanıstandadır. Deməli, bir də doğru cavabımız olacaq B ilə S, iki də olacaq A ilə Y, o da hardadır? A variantındadır. Bu oldu belə. Sonra, gəldik növbəti sualımıza. Görək, növbəti sualımız hardadır? 75. Daha əvvəl baş vermişdir. Yenə 19-cu əsr Azərbaycana aid bir sual. Bakı-Tiflis dəmir yolunun istifadəyə verilməsi 1883. Müvəqqəti mükəlləfiyyətlərindən azad olmaları sahib çərkəndlərin 1912-ci il yeni aqrar qanunlarındandır. Bakıda ilk toxuculuq fabriki 1900 Hacı Zeynalabdin Tağıyevin fabrikidir. Alban Katolikosunun ləğvi 1836-dadır. Afqaz canişinin təsis edilməsi 1844-cü ildə. Daha əvvəl baş verən burada Alban Katolikosluğunun ləğvidir. Bir dəqiqə, mən bu mesajı da yazım. Ondan sonra yenidən sizə geri dönüş edim. Ona qədər siz yadınıza salın 1836-cı ildə başqa nə olub Azərbaycanda? Hətta mən dünən hazırladığım testdə də onu yazmışdım. Davam edək. 76-cı sual. Yazıb Lukul və Pompeyin şərqə yürüşləri nəticəsində Atropatena dövləti. Görək nə olub Atropatena dövlətinə. Lukul və Pompey Atropatenaya yürüş ediblər Erdən əvvəl 1-ci əsrin 1-ci yarısında. Və burada Atropatena Romadan asılı vəziyyətə düşsə də dövləti yerli hökmdarlar idarə ediblər. Buna görə A-nı çıxıram. Romalı canişinlər yazıb getdi. B-də Roma imperatoru, Roma həmin dövrdə respublikada çıxdı. C-də Selevkilər, həmin dövrdə Selevkilər yoxdur, çoxdan süqut edib gediblər, çıxdı. Kara döyüşündə Romalılar üzərində qələbə qazandı. Xeyr, həmin dövrdə Kara döyüşündə Romada sərkərdə Krasdı, Lukul və Pompey deyil. Roma dövlətindən asılı vəziyyətə düşdü. Bəli, doğru cavabımız Y variantıdır. Sonra 77. Xürrəmilər hərəkatına aid deyil.
Sosial bərabərlik istəyirdilərmi? Hə. Hərəkata bir sıra yerli feodallar qoşulubmu? Bəli. Babəkin başçılığı ilə başlamışdı? Xeyr. Çünki hərəkat başlayıb 778-ci ildə 838-ə qədər davam edəcək. Amma Babək gəlib 816-da. İlk başçıları Cavidandır. D də doğrudur, Abbasilərin ağır vergi siyasətidir, Y də doğrudur ki, Məzdəkilərin ideya davamçılarıdır. Bu da belə getdi. Gəldi 78-ə. 3-cü əsrə aid buraxılmış ifadəni istəyir. Hindistana aid olanı verib, Çinə aid olanı verib, Romaya aid olanı da biz tapacağıq. Roma imperiyasının iki hissəyə parçalanması, bu bizim eranın 4-cü əsrində 395 anı çıxdım. Qladiator döyüşləri doğru cavabı da elə B olacaq. Qladiator döyüşlərini yadınıza saxlayırsınız Pun müharibələrinin başlaması ilə. Çünki qladiator döyüşü anlayışını Romalılar Karfagenlilərdən mənimsəyiblər. O da 3-cü əsrdədir. Qırax qardaşlarının torpağı Sati əvvəl 2-ci əsrdədir, 133-123. Pun müharibələrinin başa çatması da erdən əvvəl 2-ci əsrdədir, 146. Spartakın başçılığı üsyanı erdən əvvəl 74-71-ci illərdir ki, o da yenə 1-ci əsrə düşür. 78-də doğru cavabımız olacaq B variantı. Sonra 79. Orta paleolit dövründə ibtidai insanların həyatında baş vermiş yeniliklər. Deyirsən, bunu mən dünən sınava yazmışdım, bir dənə baxım. Orta paleolitə aid nəsə. Zaman da açıq sualda idi. Yəni bunlar da kapalı sualdadır. Baxın bir dənə açıq sualı. Ha, bizdə də 24-cü sualda da orta paleolit. Süni yolla odun əldə edilməsi, bəli, biri götürəcəm. Ox və kamanı çıxıram. Mezolitdədir ox və kaman. Ahirət dünyasına inamın yaranmağa başlaması, bəli, üçü götürürəm. Toxa söhbətində çıxıram, çünki bu da neolitdədir. 1 və 3 doğru cavabımız olacaq D variantı. Gəldik 80-ci suala. 80-ə görə bizdən belə bir mətn verib. Ümumiyyətlə bilirsiniz ki, bu mətn söhbətindən istifadə edirlər son dövrlər qəbulda. Nə yazıb? Birinci Rusa hücuma keçib Manna'nın şimal-şimal-qərb vilayətlərini qarət edərək 22 Manna qalasını ələ keçirdi. Okey. Hakimiyyətə gəlmiş Azanın qardaşı Ulusunu çıxılmaz vəziyyətdə qalıb Urartu meyilli qüvvələrin tərəfinə keçdi və birinci Rusa onu Manna hökmdarı kimi tanıdı. Əvəzində Ulusunu birinci Rusanın işğal etdiyi ərazilərin Urartuya verilməsinə razılaşmalı oldu. Ulusunun bu siyasəti səbəb olacaq nəyə? Təbii ki, ikinci Sarqonun Manaya yürüş etməsinə, söhbət Erdən əvvəl 716-cı ildə 716-dan gedir və 716-da Manna hökmdarı Ulusunun bu siyasətinə görə Asur hökmdarı ikinci Sarqon Manaya yürüş edir, Ulusunu qaçır dağa. Sonra Sarqonuna deyir ki, qorxma gəl, səni hakimiyyətdə saxlayacağım, o düşür gəlir, nəysə, belə-belə söhbətlər. Sonra 81-ci sualda bizə deyir ki, Erdən əvvəl 7-ci əsr Afina və 2-ci əsr Roma dövlətləri arasında ümumi cəhət. Qladiator söhbəti yalnız Romadadır, bunu çıxıram. Yoxsullara torpaq verilməsi, ona mübarizənin baş verməsi, bəli, 2-ci əsrdə Romada bu qraf qardaşlarıdır. 7-ci əsrdə Afinada Demos torpaq istəyir. Üsyana hazırlaşır, elə ona görə 594-də solun istəad keçirəcək. Aralıq dənizi söhbəti Afinada 5-ci əsr, Romada 2-ci əsrdir. Qulların öldürülməsinin qadağan edilməsi söhbəti Romaya aiddir, bizim eranın 2-ci əsrinə. Yoxsullara dövlət vəzifələrində çalışmaq üçün əmək haqqı verilməsi Yunanıstanda bu söhbət olacaq 5-ci əsrdə, Romada isə ümumiyyətlə əmək haqqı vermədilər. 82. Albaniya qayıtdıqdan sonra Cavanşirin həyata keçirdiyi ilk tədbir. Albaniya, baxaq görə Cavanşir harada idi ki, nə vaxt qayıtdı Albaniya? Cavanşir 636-637 Kadisiyə və Ktesifon döyüşlərində iştirak edirdi. Sonra görür ki, yox, ərəblərlə mübarizə aparmaq mənasızdır və qayıdıb gəlir Albaniya. Albaniya gələndə görür ki, bu Sasani feodalları buradadırlar, Albaniyanı tutmaq istəyirlər. Ona görə Sasani feodallarına qarşı uğurlu mübarizə aparır 642-də. Ona görə 82-ci sualda doğru cavabımız olacaq A variantı. Sonra gəldik açıq suallara. Xan sülaləsinin xarici siyasətinə aiddir. Xan sülaləsi hakimiyyətdə olub Erdən əvvəl 206, bizim eranın 204-cü illərində. Yunan-Makedon işğalına qarşı mübarizə, ümumiyyətlə Yunanıstanın Çində və Makedoniyanın Çində elə bir işi yoxdur. Hindistana gediblər. Koreyanın işğal edilməsi, bəli, Vyetnam və Koreyanı işğal ediblər, doğrudur. Pinçen sazişinin imzalanması, doğrudur. Hunların Erədən əvvəl 200-cü ildə Qərbi Hun dövlətinin süquta uğradılması,
Baxaq görək. Qərbi Hun dövlətində süquta uğradıblar. Bəli, Erdən əvvəl 36-cı ildə Çiçitanın başçılığı elədiyi Qərb Hunlarının Sarı Sarıqlar üsyanının yatırılması. Bu Xan sülaləsinə aiddir, amma xarici siyasətinə aid deyil. Ona görə 83-də doğru cavabımız olacaq 2, 3 və 4. Gəldik 84-cü suala. Makedoniyalı İskəndərin Hindistanın fəthini yarımçıq qoymasının səbəbləri. Roma həmin dövrdə heç öz aləmində idi, öz daxili ilə maraqlanırdı. 4-cü əsrdə Roma hər hansı bir işğalları yoxdur. Roma işğallarını 3-cü əsrdən başlayır. Makedoniyalıların öz başınalığına qarşı Bariaksin üsyan qaldırması. Xeyr, Bariaks üsyan qaldırır, Atropat üsyanı yatırır. Yəni bu İskəndər üçün hər hansı bir problem deyil. Əsas məsələ Hindistanın əhalisinin ciddi müqavimətidir. Bir də yorulmuş ordunun yürüşü davam etdirməkdən imtina etməsi. Yəni 3 və 4. Sonra gəldiyi 85-ci sualımıza. Xəritə verib bizə. Deyir ki, xəritədə verilmiş ərazi ilə bağlı doğru fikirləri müəyyən edin. Bu xəritədə verilən ərazi haradır? Şamaxıdır. Şamax, üstünə bir dənə şı yazaq. Azərbaycanda ilk pambıq təmizləmə zavodu Naxçıvandadır. Naxçıvan da buradadır. Ona görə biri çıxdıq. 19-cu əsrin 40-cı illərində quberniya çevrilməsi, bəli, 1846-cı ildə Şamaxı quberniya olub. İkini götürdüm. Hərbi dairə rəisinin fəaliyyət göstərməsi, xeyr, hərbi dairə rəisində Bakı və Quba var, mərkəzdə Dərbənddir. Xəzər vilayətinin mərkəzi hesab olunması, bəli, 1840 10 aprel saatına əsasən yaradılan Xəzər quberniyasının mərkəzi Şamaxıdır. Önce doğru cavabımız olacaq 85-ci sualda 2 və 4. Sonra gəldik 86-ya. Belə bir xronoloji ardıcıllığımız var. Misir Roman əyaləti olacaq Erdən əvvəl 30. Perikl strateq seçiləcək Erdən əvvəl 443. Xan sülaləsi hakimiyyətə gələcək Erdən əvvəl 206. İmperator Konstantin paytaxtı Vizantiyaya götürəcək bizim İran 330-cu ilində. Böyükdən kiçiyə doğru gəlirik. Olacaq 2, 3, 1 və 4. 86-cı sualda doğru cavabımız 2, 3, 1, 4. Olgunluq sualımız 87-ci sual. 1846 reskripti, 66 məhkəmə islahatı və 70 kəndli islahatı. Siz Kutaisi, Şamaxı və Dərbənd quberniyaları 1846 inzibati islahatından yaradılıb. Bu, heç birinə aid deyil. Hakimlər Qafqaz canişin tərəfindən təyin edilirdi. Bu, məhkəmə islahatına aiddir. İkiyə götürürük beynim. Azərbaycanın sahibkar kəndləri şəxsən azad oldu. Burada aslında mən olsaydım şəxsən azad məsələsini götürməzdim, çünki bizdə şəxsən asıllıq yoxdur deyə. Amma eybi yox, tamam, götürək. İçə götürdüyü C-ni. Əyalət və şəhər məhkəmələri yaradıldı. Bu, bilirsiniz nə vaxtı? 1828-ci ildə Azərbaycanda əyalət, dairə, distansiya söhbəti qurulanda. Müxtəlif kəndi qrupları vahid adla mülkədar tabelisi adlandı. Bu da reskriptə aiddir. Ona görə 1-də Y, 2-də B, 3-də də S olacaq 87-də. Son olaraq situasiyaya da baxaq, videomuzu yekunlaşdıraq. Bir de qəşəng-qəşəng rəylər yazıb, like edin. Heç bir başqa gəliri olmayıb, öz əməyi hesabına yaşayan yoxsulların dövlət idarəində işləyə bilmək üçün Afinada yeni bir islahat keçirildi. Bu islahata görə hər bir dövlət vəzifəsində çalışan şəxsə təqaüd, daha doğrusu maaş verilirdi. Ali hakimiyyət həddi buluğa çatmış azad vətəndaşlarının yığıncağın əlində idi. Yoxsulların müəyyən hissəsi xüsusi əllər və vətən yolunda bu Periklon islahatıdır deyəsən. Afina mövqeyinin Qaradəniz sahillərində möhkəmlənməsi və Aral qərbində öz təsir qüvvətinə Cənub Peloponnes müharibəsi böyük müharibəyə gətirib çıxartdı. Aha, islahatlar 88-ci sualda bizdən soruşur ki, kimin dövrünə aiddir? Periklon dövrünə aiddir. Maaş söhbəti olsun, vəzifə tuta bilmək söhbəti olsun, əlilliyə falan görə yardım, bunlar Periklon dövründədir. Sonra 89-da mənbə əsasında Afinadan fərqli olaraq qədim Romada yoxsulların vəzifə tutmaq istəməməsinin səbəbi puldur da, pul vermirlər. Vermirlər ona görə. 90-da mənbənin sonunda bəhs olunan müharibənin qədim Yunanıstanın sonrakı siyasi tarixinə təsirlərindən ikisini qeyd edin. Söhbət Afina-Sparta müharibəsindən gedir. Afina-Sparta müharibəsi bir yazacağıq Yunanıstanın daxilində ziddiyyətləri artırır. İki, Yunanıstanın xarici işğala məruz qalmasını asanlaşdırır. Çünki bu söhbətdən sonra qarşılıqdan istifadə edən Makedoniya yürüş eləyəcək və Yunanıstanı tutacaq. Bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm.
Növbəti dərslərimizdə, sınaqlarımızda və yaxud canlılarımızda falan hansında olsa görüşənə qədər hələlik. Nəysə, videomuzda saxlayaq.